12 ildən çox narkomanlarla, narkotik istifadəçiləriyle şəxsən işlədiyimə görə, fərdi işlədiyimə görə nəticədə narko ekspert oldum. Mənim öz iş sahəm ayrıdır. Bunlar əlbəttə ki, etdiklərim bir faiz də xeyir olsa şükür edirəm. Demək ki, bugün zorakılıqdan danışmaq istəyirəm. Həmən narkotik istifadəçilərinin ailələrində törətdiyi zorakılıqlardan. Bəlkə də biraz uzun danışacağım. Demək, məktəblərə gedirəm, məktəblərdə hər dəfə olmasa da, məsələn, 5-dən birində bir qəşək, gözəl qız balası, qız uşağı yaxınlaşır mənə, deyir ki, əmi, mənim atama kömək edə bilərsən. İndi siz özünüz təsəvvür edin, adam nələr çəkər. Adam o gözəl balıya baxıb nələr çəkər. Bunu həmən narkotik istifadəçiləri də anlamalıdır. Bunu narkotikə meyilli olan adamlar da anlamalıdır. Bu uşaq bu əziyyəti çəkirsə, bunun valideyni də çəkir əziyyəti, bunun əziyyətini həyat yoldaşı da çəkir. Amma ən pis yeri uşağın bu əziyyəti çəkməkdir. Adamlar var, həmən uşağını narkotik almağa göndərir. Yəni, onu da ondan aydınlaşdırır ki, mən çıxsam, mən tutacaqlar, amma uşağı tutmurlar, mən də məcburam bunu vurum. Yəni, bu məsələlərə fikir verin, görün, bilin, nələr baş verir. Yəni, dünyada ən əziz, ən müqəddəs, ən gözəl şey olan bala, özdə qız uşağını narkotik dalınca göndərənlər var. Deyir, məcburam, ölürəm. Mən də çıxsam, mən tutacaqlar, tutulmaq istəmirəm. Malizəyə də göndərsən, gedmir. Malizə gedəndə də yer olmur. Burada baxışın bir tərəfdən subyektiv, obyektiv səbəblər daha çoxdur. Demək, zorakılıqla bağlı müraciətlər olunur. Mən yönəldirəm aidiyyəti qurumlara, amma aidiyyəti qurumlar nə etsin? Polis gərək cinayət təşkil olsun ki, bunu tutsun. 802 xidmət gərək ancaq tövsiyə verə bilir, nə eləmək olar, nə tər eləmək olar və yaxud onu yönəldə bilər. Məsələsin, narkodispanserə bir daha qeydirəm, narkodispanserdə yer yoxdur və yaxud bu adamın özü malicəyə razı olmalıdır ki, onu ora göndərsinlər. Bununla bağlı bəzi dövlət qurumlarından xahiş edirəm, GHT-lərə tapşırılsın, çünki bunu mən illərlə görmüşəm ki, GHT-lər işləyib və layihədə ailəyə çıxış üçün nə isə bir yol qoyulsun. Demirəm, müdaxilə üçün, çıxış üçün. Və bir çox ailələr dediyim kimi var ki, müraciət edirlər ki, bizə kömək lazımdır, yoldaşım narkomandır, biz məhkəməyə müraciət edəsək, bizi öldürər, biz harasa müraciət edəsək, bizi öldürək və bu ailələrlə işləməyə həm güclü insanlar lazımdır, həm dövlət qurumlarında bu məsələyə yenidən baxış lazımdır. Sağ olun, minnətdaram.